Təxminən Şumerlərlə eyni vaxtda onlardan bir qədər sonra Akkadlarla, Asturiyalılarla paralel yaşayan Azərbaycan tayfalarının, digər Azərbaycan tayfalarından bağlı yenə də mən o məsələnin üzərinə qayıdıram ki, müəlliflərin fikirlərini mən sizə çatdırıram. Bizim işimiz odur ki, bu mövqe ilə bağlı dünyanın tanınmış alimlər hansı fikirləri deyir və o fikirləri də biz sizə çatdırırıq. Hər də görsən ki, mənə etiraz edir ki, olmaz, belə. Niyə olmur axı? Niyə bizim xeyrimizə olan fikirlərdən biz könüllü şəkildə imtina edirik? Bu, dünyanın tanınmış alimləri, tarixçiləridir. Son vaxtlar Türkiyədə də başlayıb bu istiqamətdə çalışırlar ki, obyektiv mövqeni ortaya qoysunlar. Düzgün bir mövqeyə yanaşsınlar. Onlar da tarixçilərin içərisində belə fikirlər gelir ki, bizi tarixini götürdülər, Səlcuqların regiona gəlməsində. İndi yavaş-yavaş anlayırlar ki, niyə Ön Asiya Türkiyənin şərq hissəsi idi, Azərbaycanın bütün ərazisi idi, Cənubi Qafqazıdır, Mesopotamiya deyilən ərazidir. Buranın Ön Asiya idi və Türklük də burada formalaşmışdı. Buradan digər yerə yayılmışdı. Turan Türk. Ona görə də bizim qədim ərazimizdə olan, bizim qədim əcdadlarımız olan, ərazimizdə yox, əcdadlarımız olan Araq dallarla bağlı, Lulibilərlə bağlı, Kutilərlə bağlı mən dünya alimlərinin fikirlərini sizin diqqətinizə çatdırmaq istəyirəm. Çex əsilli Alman tarixçisi Bedrich Grozny Ön Asiyanın qədim tarixinə dair 1940-cı ildə əsər çap olunubdur Praqada və həmin əsərdə o göstərir. Kutilərin dili ilə qədim Türk dili arasında bənzərlik var. Bizim Kutilərin dili ilə. Digər müəllif, Alman tarixçisi Benno Landesberger. Belə bir onun yazısı var, 14-cü lövhədə əsəri var, 14-cü lövhəyə görə qədim Mesopotamiyanın təsviri. Leipzigdə 1934-cü ildə nəşr olunubdur. Onun 94-cü səhifəsində göstərilir. Kuti dili ilə Türk dili, yəni bizim Kutilərdən söhbət gedir, Kuti dili ilə bizim Türk dili bənzərdir. Kutilər Türklərlə eyniyyət təşkil edən tayfadır. Davam edir. Məşhur Şumerşünas Samuel Kramer, Aratdanın bizim ilk dövlətimiz Aratda adlanır. Yəni Azərbaycan dövləti idi, amma qonşularına Aratda dedim. Bunu biz demişik sizdən bir vaxtlar. Urmiya sahillərində yaşadığını aydın şəkildə göstərdi. Eyni zamanda qeyd edir ki, Aratdaların dili indiyənə qədər deyirlər ki, qeyri-müəyyəndir. Müəlliflərin fikirləri var. Aratdaların dili Ural, Altay dillərinə bənzəyir. Kramer, Şumerlər kitabı, Chicago, 1963-cü il, səhifə 42, səhifə 275. Aratdalılardan ən deməli qeyri-müəyyən bir sülalə kimi, xalq kimi baxırlar onlara. Aydın şəkildə deyir ki, bunların dili Ural, Altay, yəni Türk dillərinə bənzəyir. Alman Asturşünası və arxeoloq Ernest Herzfeld İran arxeoloji materiallarına dair təxmini adı belədir. 1986-cı ildə çıxıb, çap olunub, nəşr olunub, onun 93-cü səhifələrində oxuyuruq. Su, bizim su tayfaları. Turukku bizim tayfalardır və ya Turuk da deyirlər. Türk adının ilk forması kimi də qəbul edirlər. Lullubi, Aratda əhalisinin dilləri Altay Türk mənşəli idi. Aydındır bu məsələlər. Aydın şəkildə dünyanın alimləri bu mövqeni ortaya qoyurlar. Eyni zamanda İngiliz ordusunun zabiti dediyimiz yuxarıda qeyd elədi. O da bu məsələlərlə bağlı aydınlıq gətirməyə çalışır və Henry Rawlinson 19-cu əsr müəllifi Bisutun yazısı ilə bağlı mövqeni ortaya qoyur ki, bu dil proto-Midya dili kimi Bisutun yazında olan 3-cü yazı Türk-Midya Turan yazısı ilə eyniyyət təşkil edir. 1855-ci ildə İngiliz şərqşünası Edwin Norris Bisutun yazısını oxudu. Onun işini Alman-Fransız tarixçisi Jules Oppert davam etdirdi. Norris bu yazının 3-cü hissəsinin dilini skiz, indi onlar skiz deyirlər İngilis dilində. Yəni mən yuxarıda demişdim, skif və yaxud da Oğuz kimi oxunmalıdır bu. Sak dili kimi təqdim elədi. Oppert, Lenormand və digərləri Midya dili adlandırdılar. Əksəriyyəti bu dili
Turan dili deyirlər. Turanın dili deyirlər. Turana aid deyirlər. Bu da bizim için aydın olmalıdır. Bizim Lulubelərdən, Kutilərdən, Sulardan, Turukkilərdən sonra Midiya dövründə Midiya dili deyilən Turan Midiyası ötən dərslərimizin birində danışmışdıq ki, François Lenormand açıq şəkildə bildirir ki, Midiya deyilən ölkənin ərazisinin əksəriyyətini Turanlılar, türklər təşkil edirdilər. Lenormand'a müraciət edir dediyimiz François Lenormand Xaldeylərin İlkin Dili adlı kitabı əsəri Paris 1875-ci il səhifə 381. Turları Sami mənşəli saymaq, Samilər yəni bu ərəblərin, Yahudilərin əcdadları saymaq yanlışdır. Turan adı Proto-Midiya, Akkad, Ugorfil və Türk-Tatar dillərində oğul, ulu irgin oğlu, rəhbər mənasında olan Tur sözündən yaranıbdır. Bu da François Lenormand'ın ortaya qoyduğu fikir. Eyni zamanda François Lenormand'ın başqa bir fikrini də sizin deyə çatdırmaq istəyirəm. Mesopotamiyadan şərqdəki ərazilərdə, Midiyada, Babil və Xaldeydə qədim zamanlarda Turan dilində danışırdılar. Ən qədim sivilizasiyanın olduğu ərazini göstərir. Anariyan, yəni ari olmayanlara deyilir Anariyan. Adlanan bu dillərdən Əhəmənilərin dövründə də dəftərxana, yəni rəsmi yazı dillər dili kimi istifadə olunurdu. Bunu François Lenormand deyir. Bəşəriyyətin qədim tarixi kitabında Paris 1895-ci il səhifə 364. Beləliklə, bu məsələ ilə bağlı biz fikrimizi də çatdırdıq. Bu məsələlərə hesab edib diqqətlə yanaşılmalıdır. Bizim olduğunu Türk, Turan dünyanın ilk mərhələsində dayanırdı. Ən qədim sivilizasiyanın yaradanlar, Türklər, Turanlar biz Azərbaycanlıların əcdadları idi. Bu məsələyə mən isə bilirəm ki, hər kəs diqqətlə yanaşmalıdır, inanmalı, başqalarını da inandırmalıdır.